O ki qaldı küsüllərin barışmağına. Sevinmişdi ki, hər şey qaydasına düşdü artıq şov aləmində. Küsülülər belə Allahın salamını bir-birlərinə verib keçirlər bir-birinin yanından. Ona sevinmişdi ki, Fatimə ilə Nazilənin qırğını düşdü ortaya. Bəli, günlərdir Novruz xonçalarının arasında bir də onların bir-birinə atışmalarını izləyirik ha. Məncə artıq buna da bir son qoymaq lazımdır. Nə qədər olacaq? Nə qədər olar? Əvvəl kameralara, mikrofonlara danışırdılar. İndi bir-birlərini ancaq çəkiliş vasitəsilə ismarıc göndərirlər. Nə işiniz varsa bayramdır, yəni yığın bir-birinizə. Həm təbrik edin bir-birinizi. İndi iş kimdən başlayıb onu bilə bilmərik də. Kimdən? Boy. Nəsə qaçıb mənim gözümdən, qulağımdan. Teyzi Nazilədən başlayıb. Nazilə xanım, etmə, eyləmə, toy ərəfəsindəsiz. Məncə bu söz söhbətləri doğrudan ehtiyac yoxdur, bayramdır. Bayram günləri bütün küsürlər barışsın. Bayram günləri hər evdə o xoş əhval ruhiyə yaşansın. İndi qohumlara çox girişə bilmirik, qohumlara çox danışa bilmirik təbii ki. Çünki qohumluq münasibətində çox da barışıqlar etmək mümkün olmur. Çünki o barışıqlar sonra sənə elə bir baha başa gəlir ki, qohumlardan yanğınlı insanlarıq da biz.